İlahi, bu qanun nə qəribədir. Bir ölüm min canı xilas eyliyər. Vətəni şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Başını üzə tut, şəhid atası. Başını üzə tut, şəhid atası. Başını üzə tut, şəhid anası. Başını üzə tut, şəhid anası. Şəhid anası. Can ey şəhid, sənə qurban ey şəhid, məzarın nur ilə dolsun hər bir an ey şəhid. Dinlə məni, düşün biraz, minlərin son nəfəsiyəm, bugün torpaqda yatan həmin şəhidin səsiyəm. Məni bilənlərdən soruşun, məni bilənlərdən soruş, cəsarətli o mərd duruş, kimsə tez uldulmuş, o hər bir xatirəsiyəm. Bugün torpaqda yatan həmin şəhidin səsiyəm. Qardaşsız qalan beş başının, oğulsuz qalan atanın, oğulsuz qalan ananın, onu çırpmış ocağın, mən namuslu Qarabağın, şah babamın nəvəsiyəm. Bugün torpaqda yatan həmin şəhidin səsiyəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin, bütün şəhidlərimizin ruhu qarşısında baş eləsin. Sənsiz yaşamaq mənasız, maraqsız, sənsiz evim otsuz, ocaqsız, ağarmış tellərim daraqsız. Sən idin dünyanın dadı qardaş, qapımı çalıb dindirənim yox, bacı deyib güldürənim yox, sən gedəndən dostum yox, sən idin arxa dayağım qardaş, qara tellərimi vaxtsız ağardan, qara daşların her cəfe mezar taşına sarılanda, oğlun ətrindən ölür ayana. Gecələr axıtdığın göz yaşları, mezarıma sel kimi süzülür ayana. Bilirəm yaman çox darıxmısan, yanıqlı-yanıqlı üzümə baxırsan, haraylayırsan, çağırırsan, hay verməyən nə saçımı yolursan ayana. Bilirsən, cənnətdə üsyan etdim, gecələri bir yanına gəlmək üçün, isti nəfəsini, şirin laylanı eşitmək üçün. Bu həyatdan doya bilmədim, arzuların arasına çata bilmədim, özünə bir yurt yuva qura bilmədim, belə üzüləcəyini bilmirdim ayana. Allah cəmşəhidlərimizə rəhmət eləsin. İlahi, bu qanun nə qəribədir. Bir ölüm min canı xilas eyliyər. Vətəni uğrunda can verənlərə. Bu günlərin Goranboy 2-ci Qarabağ müharibəsində 56 şəhidi var idi. Birində hələ 40-ı çıxmayıb. Allah qardaşlarımızın hər birinə rəhmət eləsin. Onlar bizə namusumuzu, qeyrətimizi qaytardılar. Torpaqlarımızı qaytardılar.
torpaqlarımızı tək qaytarmadılar. Onlar bizə dədə-baba qəbirlərimizi qaytardılar, məscidlərimizi qaytardılar, tarixi abidələrimizi qaldırdılar. Ona görə də şəhidlərə heç vaxt ağlamaq olmaz. Bir gün bir rəssam şam işığına xalça toxuyur, əsəri işləyir, axıra çatır, sönür şama baxır ki, şam yoxdur, əriyir. Sönür deyir, sən nə bilirsən ki, mən nə qayırdım. Deyir ki, mən sən o əsəri işləyib başa çatmaq üçün mən özümü fəda elədim, şam kimi əritdim. Bəli, bu günlərim o cür oğullarımız məhz gələcəyimiz parlaq olsun deyənə, gələcək övladlarımız sağlam olsun deyənə öz canlarından keçdilər, öz canlarını verdilər. Ana, başına dönərəm, sən qəhrəman anasan, sən başını dik tut. Bax, bu günlərim sizin, bax, bu gördüyünüz oğullar, hər biri sizin dərdinizə şərik olub, gəliblər, sizin yanınızdayım. Belə eləməklə olmaz, şəhidlərə ağlamaq olmaz. Deyir, izin ver silim gözyaşlarını, bir daha ağlama şəhid anası. Tökmə yanaqlarına gözyaşlarını, qəlbimi dağlama şəhid anası. Bir daha ağlama şəhid anası. Şəhidlər məsumdur, nurdur, zinnətdir. Susmayan vicdandır, coşan qeyrətdir. Axı onların yeri cənnətdir, ona yas saxlama şəhid anası. Bir daha ağlama şəhid anası. Şəhid məzarları pirdir, ocaqdır. Susmayan vicdandır, coşan qeyrətdir. Axı şəhidlər ölməyib, diridir, sağdır. Ona yas saxlama şəhid anası. Bir daha ağlama şəhid anası. Başına dönərəm. Sənin qarşında biz hər birimiz başa əyirik. Sən qəhrəman anasan. Bu günlərin bab bir-birə millət sən həm də cənab bacı yeznəsi də şəhid oldu. Yəni Allah hər birinə rəhmət eləsin. Amin. Amin. Allah bütün şəhidlərə. Amin. Allah rəhmət eləsin. Amin. Keçin siz də ora. Keçin ora. Möhtərəm cənab Möhtərəm cənab prezident və birinci vitse-prezident Beyliba xanımın şəhid ailələrinə, olan diqqət və qayğısı ilə əlaqədar sentyabr ayının 27-sində Bakıda bizə şəhidlərin şəkilləri, onların davamçıları, həlliçiləri böyük bir yürüş başlatdı. Həmin yürüşdə bizim bağ qardaşımızın da şəkili. Orada hər bir cinadışları tərəfindən daşınıq. İcazənizlə həmin şəkili. Bu millət qələmə çalmışsa nə gəlir? O haqqı bizlərə halal edir. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Şərəfli şəhadət bir ağaq olsun. Atın ağadır, dərdi kimi. Bizi də qoyu oğul. Əlinə yaxınadır, oğul xınası. Qadın toyuna gəlmişsin deyir. Qara buluş kimi gözlər dolubdu, ürək yandırandı dərdin atsı. Bir evin tək oğlu şəhid olubdu, o evin beş qızı şəhid batsı. Gərə gəlməliydi, ata olaydı, yadigar qalaydı, bir balası çar. Bilirəm şəhidlik şərəfli paydı, ata fərəhlənir gözlərində yar. Başını ocaqın şəhid anası, şəhidlər ölmür, sağdır fadın. Azərbaycanımın iqid balası, minlərlə ürəyə yazıbdır adın. Vətən sevirdi olar canıyla, onun üçün düşmənə məzar qazıbdı. Vətən torpağına qızıl qanıyla, azad Azərbaycan sözü yazıbdır.